Mr. Ambassador, thank you very much for Dövlət katibi Hillary Clinton'ın Azərbaycana bu yaxınlarda səfəri müşahidəçilərin fikrincə Birləşmiş Ştatlarla Azərbaycan arasında münasibətlərə müsbət bir stimul verə bilər. Bu səfərin bir müddət iki tərəfli münasibətlərdə yaranmış soyuqluğa son qoyulduğunu nümayiş etdirdiyi hesab edilir. Amerika-Türkiyə Şurasının sədri Richard Armitage'ın fikrincə səfər ABŞ-ın münasibətlərdə yaranmış soyuqluğa son qoymaq istədiyinə işarədir. I think it's an indication from the US point of view that we want it to be over. Həqiqətən də artıq uzun zamandır ABŞ dövlət katibini Bakıya göndərmirdik. Dövlət katibinin müavini kimi oraya səfər etmişdim. Cənab Əliyevlə görüşmüşdüm. Onun atasını yaxşı tanıyırdım. Münasibətlərdə bir soyuqluq var idi. Fikrimcə bu soyuqluğa son qoyulub və ümid edirəm ki, Cənab Əliyev gələcəkdə Cənab Obama ilə görüşəcək və hər şey öz yoluna qoyulacaq. Müdafiə və təhlükəsizlik sahələrində münasibətlər artıq illərdir sabit qalır. Lakin siyasi əlaqələrimizin də əvvəlki səviyyədə olmasına ehtiyac var. Washington Azərbaycanla münasibətlərə önəm verdiyini nümayiş etdirərək Müdafiə Naziri Robert Gates'i Bakıya göndərmişdi. Gates'in Azərbaycana Prezident Obama'nın adından apardığı məktubda ABŞ Prezidenti iki tərəfli münasibətlərdə ciddi məsələlərin mövcud olduğunu bildirmişdi. Bu məsələlərin nədən ibarət olduğu sualının cavabında Cənab Armitage insan hüquqları sahəsində müəyyən işlərin görülməli olduğunu bildirir. Burada bir sıra məsələləri qeyd etmək olar. Bloggerlərin məşhur işini göstərmək olar. Azərbaycanı uzun müddətdir müşahidə edən bir insan kimi demək istərdim ki, Azərbaycan xalqı müstəqillik əldə edəndən sonra uzun bir yol keçib və burada Avropa kriteriyalarına görə insan hüquqları sahəsində məsələlərlə bağlı suallar qalmaqdadır. Bu, yəqin ki, əsas problemlərdən biri idi. İkincisi də ABŞ-ın Türkiyə-Ermənistan yaxınlaşmasına çalışması ilə bağlı idi. Yenə də deyirəm ki, bizim müdafiə sahəsində münasibətlərimiz davamlı inkişaf edib. Lakin bu, bir qədər balansdan kənara çıxıb. Çünki biz eyni zamanda təhlükəsizlik, siyasi, təhsil və mədəni sahələrdə də əlaqələrimizin eyni səviyyədə yaxşı olmasını istəyirik. Bir şey də əlavə etmək istəyirəm ki, Azərbaycanın nefti var, zəngin dövlətdir. Onun iqtisadiyyatı inkişaf edəcək demək asandır. Lakin neftlə zəngin bir sıra ölkələrin tarixindən görürük ki, neftdən gələn gəlirlərlə düzgün davranmırlar. Mən Prezident Əliyevə bu mənada bir qədər imkan vermək istəyərdim. Çünki fikrimcə, o başqa ölkələrin də edə bilmədiyi bir işi görməyə çalışır. Və bu da sərvətlərin Azərbaycan vətəndaşları arasında bərabər bölüşdürülməsindən ibarətdir. Mr. Ambassador, for the past year, Rəsmi Bakı, Vaşinqtonun Türkiyə və Ermənistan arasında sərhədlərin açılması istiqamətində səylərini bu bir ilə yaxın vaxt ərzində diqqətlə izləyirdi. Azərbaycan, Türkiyə və Ermənistan arasında münasibətlərin normallaşmasını alqışlayır. Lakin Azərbaycan sərhədlərin açılması və Dağlıq Qarabağ probleminin həlli məsələlərinin bir-biri ilə bağlı olduğunu hesab edir və Vaşinqtonun bunları bir-birindən ayırmasına, ABŞ-ın Azərbaycanın maraqlarına əhəmiyyət vermədiyi kimi baxır. Cənab Armitage deyir ki, xanım Clintonun səfəri müəyyən mənada bu qorxuların azalmasına xidmət etmişdir. Dövlət katibi Clinton bizim Fransa və Rusiya ilə Helsinki prinsipləri və Dağlıq Qarabağ münaqişəsinin həlli prinsiplərinin nədən ibarət olduğu işi üzərində fəaliyyətimizi aydın ifadə etdi. Biz ümid edirdik ki, Türkiyə və Ermənistan arasında protokolların imzalanması Dağlıq Qarabağ münaqişəsinin həllinə müsbət təsir göstərəcək. Lakin qısa müddət üçün bunun əks təsiri oldu və Azərbaycanın reaksiyasına səbəb oldu. Fikrimcə bu, bizim hamımızın səhvi idi. Məncə, ABŞ bu məsələdə kifayət qədər geniş məsələtləşmələr aparmamışdı. Türkiyədə bizim Azərbaycandakı dostlarımızı müəyyən dərəcədə təəccübləndirdi. Hesab edirəm ki, hamımız bundan dərs aldıq. Artıq bir ildir ABŞ-ın Azərbaycana səfiri vəzifəsi boş qalır. Prezident Obama Mitu Brayzanı bu vəzifəyə nominasiya edib. Cənab Brayzanın səfir təsdiq edilməsi ABŞ-Azərbaycan münasibətlərini daha yüksək səviyyə gətirə biləcəkmi sualına, Richard Armitage onun Qafqaz regionunu yaxşı bilməsinə diqqəti çəkir. O regionu yaxşı bilir. Azından onun nəyisə öyrənməsinə ehtiyac olmayacaq. O, oraya gedən kimi işləməyə başlayacaq. Bilirsiniz ki, bu nominasiya ilə bağlı müəyyən siyasi çətinliklər qarşıya çıxdı. Onun əvvəlki xidmətlərinə nəzər salaraq, Ermənistanda onun ədalətli və açıq olacağı ilə bağlı suallar qaldırıldı.
Bəziləri isə onun Gürcüstan prezidenti Mixail Saakaşvili ilə yaxın münasibətlərini sual edirlər. Lakin əvvəl-axır prezident kimi istəyirsə, o da olmalıdır. Hesab edirəm ki, o təsdiq edilsə, bunun ABŞ-a da, Bakıya da faydası olacaq. Richard Armitage Amerika-Türkiyə münasibətlərini şərh edərkən, Vaşinqtonun bəzi mühüm məqamları nəzərdən qaçırdığını bildirir. Onun sözlərinə görə, ABŞ bir tərəfdən Ermənistanla münasibətlərin normallaşmasına çalışmış, digər tərəfdən isə Konqresdə erməni soyqırımına dair qətnamənin qəbul edilməsinə imkan vermişdir. Bu isə nəinki Türkiyə və Ermənistan arasında danışıqları durğun vəziyyətə gətirmişdir, həm də ABŞ-la münasibətlərə ciddi zərər vurmuşdur. Cənab Armitage artıq iki dəfə təxirə salınmış Amerika-Türkiyə Şurasının illik konfransının oktyabr ayında nəhayət baş tutacağına və Türkiyənin həmişəki kimi çox yüksək səviyyədə təmsil olunacağına inandığını bildirmişdir. Vaşinqtondan Dilşad Əliyarlı, Amerikanın səsi.